Məni izləyən hər kəsə Allahın salamı olsun. Bugün mən sizə limon və limon suyu haqqında danışacağım. Əziz izləyicilərim, limon çeşitli vitaminlər, minerallar, antioksidantlarla doludur. Dünyada ən sağlıqlı C vitamini limonla almaq olar. Limon bütün ölkələrdə var. Limon təziri aşağı salır, aldığımız kiloları geri verir. Ən yaxşı evdə düzələn içəcəkdir limon suyu. Böyrək daşları kimi sorunları dəngələr. Kalsium daşlarının təkrar olma riskini azaldır. Sabahlar acqarına limon suyu içilir. Yəni sabahlar acqarına bir stəkan limon suyu içsəniz, o sizin bədəninizdə həm qüvvətləndirəcək, həm də xəstəliklərdən azad edəcəkdir. Ət yemişlərin yanında da kalori yandırmaq üçün deməli, limon suyu içilə bilər. Limon suyu iştahı açıb, deməli, üzü gözəlləşdirir. 2 həftə limon suyu içsəniz, görəcəksiniz ki, 2 həftədən sonra üzünüz gözəlləşəcəkdir. Qırışıqlar iyi gəlir, bədənə gücləndirir. Limonu doğradıqdan sonra əlinizə çıxan limon suyu ilə deməli, yağlı dərilər üçün istifadə olunur, dəriyə vurulur üz dərisinə və dəri gözəlləşir. Bədəni gücləndirir, təzyiqi aşağı salır, ağızı gözəl oxu verir, ətir verir. Meyvələrdən gələn kalsium birləşib bağırsaqlarda duz yapmaq istəyir, amma limon suyu bunu blok edər. Çaya da dökə bilərsiniz. Qəlb xəstəliyinə xeyirlidir. Qeybdən qorur. Yağı yakır. Dəmir əksikliyindən qorur. Limon yiyənlər heç vaxtı xərçəngə tutulmur. Yəni xərçək olma riski onlarda azdır. Ağızda pis qoxunu götürüb limon suyuna qarqara edə bilərsiniz. Limon və karbonat, yəni limonla soda, belə deyək, çaydanın içərisində ət yağlanda tökülsən və çaydanı təmizlər. Həzmə yardım edir, həzm sistemini toksinlərdən təmizləyir, yağma və çöp kimi narahatlıqlara təsir edir, arıqlamağa kömək edir, immuniteti gücləndirir, təravətli nəfəs üçündür, turşluğu tarazlayır, daha enerjili hiss elətdir, virusla mübarizə aparır, dəriyə faydası var, qırışıqların azalmasına, yağ izlərinə üzünüzdə təsiri. Bana yeməyənlər limon kalsium qaynağıdır. Bana yeməyənlər limon əvəzində limondan istifadə edə bilərlər. Çünki kalsium qaynağıdır. Kofein ehtiyacını azaldır. Deməli, hər kofe əvəzində bir stəkan limon suyu içə bilərsiniz. Qaraciyara iyi gəlir. Qanın oksigen durumunun dəngələşməsini sağlar, qan təmizlər, qan şəkərini dəngələr, böyrəklərdə daş əmələ gəlməsinin qarşısını alır, yuxusuzluğa iyi gəlir. Hamilə qadınlar 2 yemək qaşığı limon suyunu su ilə qarışdıraraq içsə, doğulan bəbəyin kəmik genişliyinə iyi gəlir, özgüvəyə, mədə bulantısına iyi gəlir, saça sürtülər, saça parlaq edir, güclü edir. Evlərdə dezinfeksiya zamanı deməli, limon suyundan istifadə edə bilərsiniz. Ancaq limon suyu içdikdən 2 saat sonra dərman qəbul edin. Ya da dərmanın üstündə 2 saat sonra limon suyu için, belə deyək. Yəni, üst-üstə istifadə etmək olmaz. İndi mən sizə limon suyu necə düzəllənir, onu göstərəcəm. Əvvəlcə 2 ədədli 1 litr suya 2 ədəd limon var burada. Deməli, 1 litrlik qaba 2 ədəd limon var və mən çaydanım qaynamış şəkildə, çaydan qaynayır, qap qaynar olur və limonlarımı doğrayıram. Gördüyünüz kimi doğrayıb dilim-dilim, deməli, 1 litrlik qabımın içərisində əlavə edəcəm və əlavə etdikdən sonra qaynar çaydanla su üzərinə tökəcəm. Və o zaman görəcəksiniz ki, limonlar üstə olacaqdır. İlk temperaturun düşənə qədər, yəni limonlar aşağı düşənə qədər gözləməliyik və aşağı düşdükdən sonra isə
Artık limon suyumuz hazırdır. Çox yaxşı olur dadı limon suyunu ət yeməklərin yanında da istifadə etmək olar. Ağır yeməklərin yanında istifadə etmək olar limon suyu. Xaltanı qoyub soyuq halda da istifadə etmək olar limon suyuna. Məsələn, mən doğrayanda gördüyünüz kimi əlimə limon suyu çıxır və sürtürəm, əlim ağarır. Badımcan falan istifadə etdikdə siz əliniz qalır. Badımcan çünki yani sıxanda eləyəndə insan əlində qalıq olur. Və ondan sonra isə siz limon suyunu götürüb əlinizə belə sürtə bilərsiniz ki, əlinizin qalıqları getsin. Həmkinin dəriyə də istifadə edə bilərsiniz, əziz izləyicilər. Artıq limonlarımı doğramışam. İndi isə doğradıqdan sonra isə üzərinə çaydanlıq qaynar su əlavə edəcəm. Artıq çaydanlıq limon suyumun üzərinə limonun üzərinə qaynar çaydanlıq su əlavə etdim və ağzını örtürəm. Limonlarım aşağı düşəndə, ortaq temperaturum düşəndə artıq mənim limonlu suyum hazır olacaqdır. Və burada qalan sularla da əllərimi silə bilərəm. Məsələn, gözümdə sular qalıb. Mən əllərimi silmək üçün istifadə edə bilərəm. Əllərim daha təravətli olsun deyə. Siz də edin, əziz izləyicilərim. Soyuyanda limonlar aşağı düşəcək. Görəcəksiniz ki, hazırdır. Siz də edin, nuş olsun. İstifadə edin, çox xeyirlidir. Antibiotik maddə kimi istifadə olunur. Çox xeyirlidir. Siz də qışda da istifadə edə bilərsiniz, yazda da istifadə edə bilərsiniz. Xeyirli bir sudur, limon suyu. Siz də edin, nuş olsun.